Bu tortu mənə bizim Allah rəhmət eləsin, mənim dostum Xanlar Quliyev öz kəndçimdir. Onun oğlu Seyran yollayıb mənə, eşidib, anonsda görüb ki, ad günündür. Sağ olsun. Seyran, səni öpürəm, bağrıma basıram. Sən mənim dəyərli qardaşımın oğlusan. Allah sənin üzünə həmişə ağ eləsin. Allah sənin atana qəni-qəni rəhmət eləsin ki, elə kişinində belə bir evlad olmalıydı. Öpürəm, bağrıma basıram. Belə çox, bir tort göstərək. Hə, çox gözəl tortdur. Hamı burada şokdadır. İnşallah üçüncü gündə birini hazırlayarsan. İş hələ bir həftə gedəcək. Kəsək gəlin mənim əlim. Kəsək.